Əziz həmvətənlər, mən sizi Ağdam rayonunun işğaldan azad olunması münasibətilə ürəkdən təbrik edirəm. Bütün Ağdamlıları ürəkdən təbrik edirəm. Əziz Ağdamlılar, siz artıq qaçqın deyilsiniz. Siz doğma dədə-baba torpağına qayıdacaqsınız. Ağdam rayonunun işğaldan azad olunması noyabrın 10-da imzalanmış üçtərəfli bəyanatın nəticəsidir. Mən dəfələrlə demişdim ki, Ermənistan-Azərbaycan Dağlı Qarabağ münaqişəsinin həlli həm siyasi, həm hərbi yolu... Rəmiş müəllim, hər vaxtınız xeyir. Rəmiş müəllim, nə hisslər keçirirsiniz Ali Baş Komandanın Ağdamın işğaldan azad edilməsi ilə bağlı bu müraciətlə? Mənim gözəl prezidentim, Ali Baş Komandanım dediyi sözlər əvvəl məni kövrəldir, sonra sevindirir, sonra bir də kövrəldir. Üzümü tutub deyirəm, Ağdamlılar. Ay Ağdamlılar, hamımız gəlin yığışaq gedək öz torpağımıza. Gözəl prezidentimizə can sağlığı arzulayıram ki, bizi bu xatadan qutardı ki, məcburi köçkün söhbəti. Rəmiş müəllim, Rəmiş Ağdamın simvoludur. Bəs Rəmiş üçün Ağdam nədir? Mənim üçün Ağdam, dünyada mənim üçün Ağdam kimi bahalı bölgə, bahalı ev, bahalı eşik yoxdur. Ağdamın hər evi mənim öz evimdir. Ona görə ki, mən öz Ağdamlılarımla həmişə fəxr eləmişəm, bugün deyirəm. Çünki mən Ağdamlıyam. Prezident demişdən, mən Azərbaycanlıyam. O prezidentə canım qurban. O deyir ki, mən bura Azərbaycandır. Onu deyəndə qəhərlənməmək mümkün olmur. Allah ona can sağlığı versin. Şəxsən fəxr eləyirəm mən ki, mənim belə prezidentim var. Rəmiş müəllim, Ağdama gedib konsert verərdinizmi? Bax, inşallah gələn il. Allah salamatçılıq eləsin. Ağdama hamımız getməliyik. Konsertə də gedə bilərik, konsertsiz də gedə bilərik. Bizim doğulduğumuz vətəndir. Biz orada tək getməliyik. Çünki biz Ağdamlıyıq. Biz orada getməliyik. Rəmiş müəllim, bu Ağdamla bağlı hansısa bir xatirəniz, yəni orada təbii ki, çoxlu xatirələriniz var, amma yadda qalan bir xatirə varmı Ağdamla bağlı ki, həmişə onu bu 27 ildə xatırlamışsınız, yadınıza düşüb? Ağdamla mənim bütün hər addımım nə qədər addımlamışamsa, hamısı mənim xatirimdə, yaddaşımda canlıdır. Çünki mən orada böyümüşəm, orada doğulmuşam. Rəmiş müəllim, başqa nə deyə bilərdiniz bu xoş, bu sevinçli gündə? Bax, indi bütün Ağdamda da, Bakıda da, başqa bölgələrdə də insanlar bayram eləyirlər. Mənim Ağdamım getmək münasibəti ilə, qayıtmaq münasibəti ilə getdi də, qayıtdı da, onu qaytaran oğlan bizim Ali Baş Komandanımızdır. Allah ona dəyməsin, qoy onun canı sağ olsun, ömrü uzun olsun. Bax, bu gözəl gördüyün binanı da, evi də mənə prezident hədiyyə eləyib. Allah ona can sağlığı versin. Bunu da qoyub çıxıb getməliyəm mən öz yaşadığım torpağa. Yəni ki, orada gedib yenidən ev çıxa bilərsiniz, yaşaya bilər, belə bir, yəni... Gözəl prezidentimizə can sağlığı arzulayam, Ağdam başqa. Mən ayrı söz bilmirəm. Çox sağ olun, Rəmiş müəllim. Minnətdaram sizə. Hazırda biz Azərbaycanın xalq artisti, əslən Ağdamlı olan Rəmişin evindəyik və Prezidentin Ali Baş Komandanın Ağdamın işğaldan azad olunması ilə bağlı müraciətini Rəmiş doğrudan da böyük ruh yüksəkliyi və bir sevinç dolu hisslərlə qeyd edir. Bu hissləri sözlərlə izah etmək qeyri-mümkündür. Qarabağ Azərbaycandır.